Salam, YouTube kanalıma xoş gəldiniz. Təbii ki, videoma da xoş gəldiniz. Bugün makyaj videosu ilə sizin qarşınızdayım. Bundan əlavə arxa fonda mənim sevdiyim mahnılar səslənəcək. Biraz modum yaxşı idi, ona görə musiqiyə qulaq asdım. Arada bir səsim gələ bilər, amma səsim qarğa kimi olduğu üçün üzüldü sayın. Bu isti havalarda unutmamağınız gereken şeylerden biri de güneş kremidir. Mütləq güneş kremi çəkin. Hələ ki mən kimi çilli qızlar varsa. Yəni çilliniz artacaq, ləkələriniz artacaq. Çəkin mütləq. Normalde mən C vitamini də çəkirdim. C vitamini, daha sonra nemlendirici, daha sonra güneş kremi. Ardıcıllıq buydu. Amma bu üçünü bir yerdə çəkəndə mənim üzüm soyulmaya başladı. Bilmirəm nemlendiricidəndir ya güneş kremindendir ya da C vitamini eləməz məncə. Sizcə nədən olar? This is also my favorite song, you know? Intro, so good. Bəli, bu mənim ən sevdiyim mahnılardan biridir. Bu arada özümü nətər kaptırmışamsa, ancaq ingiliscə danışıram. Bilmirəm siz də biləsiniz və ya yox. Normalda mən öz-özümə çox danışan insanam və öz-özümə ingilis dilində danışıram, özümü inkişaf elətdirmək üçün. Yolda gedirəmsə nəyisə təsvir edirəm və ya gündəlik həyatımı ingilis dilində öz-özümə danışıram ki, ingilis dilim itməsin. Burada da gördüğünüz kimi üzüm yenidən soyulmaya başladı. Ona görə fırçayla həmin soyulmaları bir növ süpürürdüm. Məncə nemlendirici kremdəndir deyə düşünürəm. Bu arada mən tonalni krem istifadə eləmirəm. Sadəcə istifadə etdiyim konsilerdir və bu da Top Face'in konsilerdir. Yəni əgər yağlı dəriniz varsa məsləhət görürəm və gözaltı qaraltılarınız çoxdursa həqiqətən istifadə edə bilərsiniz. Qiyməti 14 manatdır, amma çox yaxşıdır. Göz altını çox yaxşı ağardır. Reklamlara hoş gelmişsiniz. Gördüğünüz üzere ancaq gülümsəyirəm. Yəni insanın xoşbəxt olmağı bu qədər asandır. Bir musiqiyə qulaq asmaq sizin dopamininizi yüksəldəcək. Mütləq edin. Guys, Justin Bieber. Yeah, money. Herkesin uşaqlıq crush'ı olan Justin Bieber. Həqiqətən uşaqlıqda mən Justin Bieber'ın mahnılarına çox qulaq asırdım. Belə crush'ım idi mi? Yox. Amma mahnıları çox qəşəng idi. Burada da qarğa səsimlə tanış olursunuz. Bu həyatdan yəni çox istədiyim şeylərdən biri bəlkə də səsimin gözəl olmasıydı. Amma təəssüf ki, xeyr, deyil. Another my favorite songs are the people. Yeah. Bu Rivalme'nin baking pudrasıdır. Cəmi 13 manat almışam, amma çox qəşəngdir və çox yaxşıdır. Əgər siz də göz altlarınıza qırış-qırış qalmasını istəmirsinizsə, mütləq baking powder, yəni pudra istifadə edin. Daha pürüzsüz, daha qəşəng görsənməsini sağlayır bir növ göz altlarınızı və ya da ki üzünüzü. Qapağına aşıq olduğum və ona görə aldığım tempaleti əslində içində rənglər və qəşəng rənglər var, bəli, amma qapağını çox sevmişdim. Yəni kəpənəkləri ümumiyyətlə mən çox sevirəm. Kəpənəkli boyunbağlar, qolbağlar və yaxud da ki ev dekorasiyası olsun çox sevirəm. Ona görə bunu da almışdım. Guys, əgər dümdüz bir liner çəkmək istəyirsinizsə və ilk, yəni təzə başlamısınızsa bu işə,
qələmlə çəkməyi deneyin. Yəni bu cür fırça və qara karandaş, qara göz qələmi. Bununla çəkəndə çox rahat həqiqətən. Cəmi 8 manata aldığım Lux Visage-ın maskarası, yəni tuju çox qəşəngdir və kirpikləri həqiqətən çox qəşəng uzadır. Almamısınızsa, sınamamısınızsa mütləq alın, sınayın. Çox sağ ol deyəcəksiniz. Bu arada K-pop fanı olanlar yorumlarda yazmağı unutmasın. Mən də K-pop fanıyam. Uzun müddətdir K-pop'a qulaq asıram. Göz makyajımı bitirdikdən sonra üzümdəki pudranı bir ədəd fırça ilə belə bu şəkildə süpürürəm. Çünki artıq qalanlar olur. Bu Flormar'ın ənni idi. Mən bəyənirəm əslində, çox qəşəngdir. Özünün içində ışıltıları da var. Ona görə çox yaxşıdır. Həm highlighter effekti verir, həm də ki ənlikdir bir növ. Siz ümumiyyətlə yəni belə xarici Amerikan pop mahnılarına da qulaq asırsınızmı? Məsələn K-pop, okey K-pop'a mən də qulaq asıram. Amma Amerikan popda ən sevdiyiniz müğənnilər kimdir? Və uzun müddətli qulaq asırsınız. Bu arada bu Revolution'un highlighter'ıdır və çox qəşəngdir. Çox qəşəng parlaqlıq verir. Qiyməti də münasibdir. 18 manat falan zədə olmalıdır. Səhv eləmirəmsə çox yaxşıdır. Ala bilərsiniz. Yenə özümü mahnıya kaptırmışam. Əslində belə mahnını yüksək səslə, yəni həm mahnı ilə bərabər oxumaq çox qəşəngdir. Həm insana enerji verir, həm özgüvəninizi artırır. Nə olsa səsiz yoxdur. Uyğun qiymətli dodaq boyası axtarırsınızsa və keyfiyyətli, təbii ki, Golden Rose-a baxa bilərsiniz. Çox yaxşı dodaq yağları da var. Sabitləmə spreyi olmazsa olmaz təbii ki, yəni makyajınızın sabit qalmasını istəyirsinizsə mütləq istifadə edin. Trendyol bağlamasını keçən səfər sizinlə bir yerdə atmışdıq. Bu da orada sifariş elədiyim spreydir və çox qəşəngdir. Çox məsləhət görürəm, alın. Bu bədən spreyini isə Nərgiz Shop'dan almışdım. Victoria's Secret'in patdelkası deyə bilərik buna. Yəni qoxusu yaxşıdır, amma qalıcılığı yoxdur. Yeah, now I search something beautiful. Uzun müddət qulaq asdığım mahnılardan biridir. Tipto, Taylandlı qrupun bir mahnısıdır, amma o qrup təəssüflər olsun ki, dağıldı. Yine da what called? Avatar. This songs make I think the Avatar for Avatar. Wait a minute. Guys, indi görəcəksiniz çox həyəcanlanıram. Çünki bu mahnıda Avatarın öz dilində gedən bir söz var. I see you, yəni səni görürəm. Avatar dilində. Ona görə çox həyəcanlanıram. I love this part, you know. Well, do you love me? Həqiqətən çox həyəcanlanıram. Çünki Avatar mən ən sevdiyim filmlərdən biridir və Jake mənim crush'ımdır. Bye guys. I hope you enjoyed that. My playlist, my music, my makeup. I hope. So, see you soon. I hope everyone is okay. That everyone is healthy. That everyone is in the peace. Bir yerdə çamadanımı düzəldirik. Paltarlarımı şkafa yığmamışım çünki zaten oktyabrda gedəcəm. Dedim elə çamadanımda qalsın, elə bir şəkildə də apara bilərəm. Amma çamadanın hər paltar götürəndə bu vəziyyətə düşdü. İndi bunu düzəldirik, sərgiyə salırıq. Mən sərgiyə salıram, siz də baxırsınız. İlk öncə bunları dökün. Bu tərəfə şalvarlarımı yığacam. Yəni buranı boşaldım, birbaşa şalvarlarımı buraya yığım. Kaş normalda da bu sürətlə işləyə bilərdim. Çox yaxşı olardı. Çox.
uçan səsi. Deyirəm ki, burada corablarımı bura yığıram və həddən artıq çox corabım var, yəni tullamalıyam. 30-dan da çoxdur hətta. 40-a yaxın corabım var. Mən nə edirəm bu qədər corabı? Geymədiklərimi altdan yığıram bu şəkildə. Kəmər də taxmıram heç. Nə bilim, pijama filan zad var. Yeləkləri də hələ ki geyinmirəm. Çox da çölə çıxmıram, yəni kənddəyəm, evdə otururam. Bəzən ara sıra çıxıram, o da Gəncəyə gedirəm. Ona görə çoxsunu geyinmirəm və bu arada çox az paltarım qalıb, gördünüzmü, bilmirəm. Çünki bilirsiniz, bir yerdə seçdik, çoxsunu tulladım. Tullamadım, yəni ehtiyacı olan şəxslərə verdim, belə deyim. Və çox az paltarım qalıb. Bunu göstərim sizə. Yıkım bu şəkildə, yəni məncə səliqəli oldu. İndi bunu aparacağım bu heç, yəni bu şəkil. Və burada corablarım, 500.000 lirə corabım var. Və burada da ki, digərləri bu şəkildə. Məncə səliqəli oldu. 180 manatlıq Rossmanndan nə almışam? Gəlin ona bir yerdə baxaq. Bu arada sadəcə 2 məhsul mənimdir. Qalanları hamısı Mirağanındır. Çünki bəy boxçasını almışıq. Bəy boxçası, bəy xonçasını almışıq. Bəli, bəli. Özümə bu şəkildə Tresandan şampun aldım saç dökülməsinə qarşı. Saç dökülməm hələ də dayanmır. Təəssüflər olsun ki, bunu 14 manat aldım. Endirimdəydi. Alman markası səhv eləmirəmsə bu diş pastasını mən otaq yoldaşımda görmüşdüm. Ona görə aldım yoxlamaq üçün. Bu sırf diş beyazlatma üçündür. 10 manat aldım. Bu ikisi mənimdir. Bu ikisi mənimdir. Bir ədəd daraq 6 manat aldıq. Aldım. Rajok. Dabay çeşinə əlaqə edə bilərsiniz. Amma məncə, yəni anam dedi ki, bəy xoncasına qoyulur. Qoya bilərik. Bir ağaya da bir ədəd diş pastası. Amma bu gündəlikdir. Gündəlik üçündür. Bu şəkildə. Bu da 10 manat almışam. Diş fırçası 2 ədəd. Bunu 5 manat aldıq. İsanamendən təraş geli. Bunu 7 manata mı aldıq? 8 manata mı aldıq? Belə idi qiyməti. Bu şəkildə. Listerin ağız çalxalamalı suyu, ağız qarqara suyu deyək. Bunu 8 manat aldım. Clear'dan şampun. Bunu da 8 manat aldım. Böyük boydu. Palmolive duş yuma geli. Məncə çox qəşəngdir. Rəngi də çox qəşəng görsənir. Bunu da 8 manat aldıq. Oğlan xalçasına nə qoyular? Təbii ki, cilet qoyular. Ən böyük ehtiyac. Bunu 15 manat aldım. Bunun içində 12 ədəddir. Nivea Men dezodorant. Bunu 5 manat aldıq. Dove sabun. Dove'un sabunlarını çox bəyənirəm. Çox qəşəngdir. Və bunu 3.50 aldıq. Duru sabun. Bunu 2 manat aldıq. Nivea Men rulon. Bunu da səhv eləmirəmsə 7 manataydı. Arkonem el kremi. Dedim bir dənə də el kremi olsun da. Onsuz da istifadə eləməyəcək. Amma neysə. Ayaqqabı. Mazı mı deyim? Parladıcısı mı deyim? Məncə çox qəşəngdir. Burada süngəri var. Bu şəkil. Çox qəşəngdir məncə. Bunu da səhv eləmirəmsə 4 manat aldıq. 4-5 manat.
Hamam kisəsi. Anam dedi ki, xonçaya qoyulur. Mən də ona görə aldım. Bunu 6 manat aldıq. Və bir ədəd də bu nədir? Süngər mi deyilir? Buna nə deyilir? Bilmirəm adı nədir. Bu da səhv eləmirəmsə 3 manat idi. Bir dənə də bundan aldıq. Ən əsas məsələ dux. Yəni ətirimiz. Bunu endirimlə 60 manat aldım. Əslində Calvin Klein'də ətir var idi. Orada 70 manat idi. O qədər də baha deyildi. Yəni bu 60 manatsa o 70 manat idi. Amma araşdırdım ki, gündəlik üçün olan bu daha qəşəngdir. Bir ədəd bunu gündəlik üçün aldım. Bir ədəd də özəl günlər üçün olan ətirdən alaram. Daha cəlbedici olan. Elə. Bu da 60 manat. Bu qədər. Sizcə dəyər? Bu qədər. Yəni 180 manata bu məhsullar sizcə dəyərmi? Yoxsa çox mu baha almışam? Yoxsa ucuz mu almışam? Az mı almışam? Çox mu almışam? Fikirlərinizi bildirməyi unutmayın. Fikirləriniz mənim üçün həqiqətən önəmlidir. Hər kəsin yorumunu oxuyub cavablayıram da. Və fikirləriniz həqiqətən mənim üçün çox önəmlidir. Bye!